Milli Məclisin 3 komitəsinin səlahiyyəti artırılır. Bunlar İnsan Hüquqları Komitəsi, İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsi, Ailə, Qadın və Uşaq Məsələləri Komitəsidir. Bununla bağlı Azərbaycan Respublikası Milli Məclisinin komitələri haqqında qanuna dəyişiklik təklif olunur. Belə ki, qanuna edilən əlavə ilə Parlamentin İnsan Hüquqları Komitəsi, Ailə, Qadın və Uşaq Məsələləri Komitəsi ilə birlikdə gender bərabərliyinin təmin edilməsinə nəzarəti həyata keçirən müvafiq icra hakimiyyəti orqanının fəaliyyəti haqqında illik məlumata baxacaq və rəy verəcək. Üstündən bir həftədən çox keçsə də, Rusiya Prezidenti Vladimir Putin Paşinyanı seçkilərdə inamlı qələbəsi münasibəti ilə təbrik etməyib. Rusiya Xarici İşlər Nazirliyi sözçüsü Maria Zaxarovanın sözlərindən belə anlaşılır ki, ümumiyyətlə Kremldən təbrik gözlənilmir. Yalnız Xarici İşlər Nazirliyi tərəfindən rəsmi İrəvana formal məzmunlu məktub ünvanlana bilər. Ermənistanın müstəqillik tarixində keçirilmiş seçkilərə Rusiya tərəfdən belə ən aşağı səviyyəli reaksiya hələ olmamışdı. O da diqqət çəkici ki, Rusiyanın da daxil olduğu son vaxtlar İrəvanın kaprizləri üzündən daxili gərginliyi yaşanan. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzv dövlətlərinin heç biri Paşinyana təbrik göndərməyib. Ancaq Putin 2017-ci ilin aprel parlament seçkilərində o vaxtki prezident Serj Sarkisyanı partiyasının qələbəsi münasibəti ilə təbrik etmişdi. Ukrayna prezidenti Petro Poroshenko Donbasda davam edən döyüşləri qısa müddətdə dayandıracağı ilə bağlı xalqa verdiyi sözə görə üzr istəyib. 112 Ukraynaya istinadən xəbər verir ki, Poroshenko münaqişənin sona çatması ilə əlaqədar verdiyi əsassız ümidlərə görə narahat olduğunu bildirib. Bütün siyasətçiləri öz vədlərini məsuliyyətlə yerinə yetirməyə çağırıb. Amerika Birləşmiş Ştatlarında Ağ Ev və bir sıra federal qurumlar işin qismən dayandırılması üçün hazırlıqlara başlayıb. Bu barədə The Washington Post qəzeti yazıb. Kongres Amerika Birləşmiş Ştatları Meksika sərhəddində divar tikilməsi üçün 5 milyard dollar ayırmaqla bağlı demokratlar və respublikaçılar arasında davam edən mübahisələrə görə hələ də büdcə layihəsini qəbul edə bilmir. Respublikaçılar hökumətin işinin dayandırılmasını təxirə salacaq alternativ həll yolu tapmağa çalışırlar. Razılaşma əldə olunmasa, qurumlar dekabrın 22-sində işini dayandıracaq.